Bəli, və reklamlarımızı izlədik. Bir daha xatırladım ki, bugün bizim qonaqlarımız gənc yazarlardır və Yazıçılar Birliyinin üzvləridir hər üçü. Ona görə təqdim edirəm onları. Çinarə Ömray, Leyla Əsədullayeva və Elmin Nuri bugün bizim qonaqlarımızdır ki, biz elə söhbətləri davam etdiririk. Ümumiyyətlə, dəstəkdən istəyirəm. Bugünkü gündə sizə kim dəstək olur? Bugünkü gündə Azərbaycan yazıçılarına, əlbəttə ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin göstərişi əsasında, dəstəyi əsasında Azərbaycan Yazıçılar Birliyi dəstək olur. Belə ki, Azərbaycan Yazıçılar Birliyində Gənc Ədiblər Məktəbi fəaliyyət göstərir. Hər bir yazar öz şeirləri ilə, öz əsərləri ilə həmin məktəbə qatılır. Yəni, üzv olmaq imkanı verilir. Orada yaşlı nəslin nümayəndələri ilə öz sözünü demiş yazıçılarımızla, şairlərimizlə görüşlər keçirilir. Həm biz orada öz əsərlərimizi, şeylərimizi müzakirəyə çıxardırıq. Burada belə bir yazara imkan yaranır ki, həm öz yaşıdlarının düşüncə tərzi ilə yanaşılır. Əgər irad varsa, qüsur varsa və yaxud da inkişaf varsa bu deyilir, söylənir. Həm də ki, yaşlı nəsil tərəfindən əsərə baxılır, yəni redaktə olunur. Bu gənc yazarın formalaşmasında çox yaxşı bir, yəni auradır, çox yaxşı bir mühitdir. Təbii ki, bu Yazıçılar Birliyi tərəfindən təşkil olunub Gənc Ədiblər Məktəbi. Katibi, Azərbaycan Yazıçılar Birliyinin gənclər üzrə katibi Rəşad Məciddir. Bir daha mən də bu gənc ədibləri təşkil etdiyi üçün ona təşəkkürümü bildirirəm. Bəli, və ümumiyyətlə, bax, təbliğatdan da çox şey asılıdır. Bayaqlar, reklam vaxtıdır, yəni bu mövzuda toxunduq, biz burada söhbət elədik. Necə təbliğat, düzgün təbliğat aparılmalıdır ki, bu əsərlər tanınsın? Məncə, ilk öncə düzgün yazmaq lazımdır. Leyla xanım qeyd elədi Gənc Ədiblər Məktəbi, onun fikirlərinə razıyam. Eyni zamanda bizim Bakı Slavyan Universitetinin tərkibində Kamal Abdullahın dəstəyi ilə yaradılmış bir fakültəmiz vardı, Yaradıcılıq Fakültəsi. O fakültə həqiqətən də bizim bu yaradıcı dönəmimizdə çox böyük kömək olmuşdu. Niyə? Bütün tanınmış imza sahibləri, yazarlar ora gəlib bizə bu yaradıcılıq mətbəxini keçirdilər. Məsəl üçün, yazıda daha çox nəyə önəm vermək lazımdır? Şərif Ağayar var, biz onun dərslərində yazıda detallarla daha çox işləmək lazım olduğunu, ya oxucunun daha çox nəyə diqqətini necə cəlb etmək lazım olduğunu, yəni bunları bizə, məqamları, ən əsası o fakültədə bizə yazıcı olmaqdan daha çox gözəl oxucu olmaq. Hər bir yazıcı əvvəlcə gözəl oxucu olmağı bacarmalıdır. Bizə onu öyrədirdilər ilk öncə. Amma dediniz ki, var idi. Bəs indi necə? Fakültə maalesef müəyyən səbəblərdən dayandırılıb fəaliyyəti. Amma Elminin əlavələri var. Əlavəm var. Siz də təbliğatı dediniz, xanım. Ümumiyyətlə, bu yazıçının təbliğ olunması üçün öncə kitabın təbliğ olunması lazımdır bu cəmiyyətdə. Yazıçı kitabdan gəlir, şair kitabdan gəlir. O müğənni deyil ki, efirə çıxıb öz məhsulunu mikrofon vasitəsini təqdim etsin. Onun məhsulu kitabdır və özünü görsətməyini tələb edir, kitab təqdim olunur. Çox təəssüf ki, bizim cəmiyyətdə hələ kitaba maraq azdır. Türkiyəlilər özlərinə çox narazıdırlar ki, bizim cəmiyyətdə hər 20-30 nəfərdən biri cəmi kitab oxuyur. Hələ bunlar türkiyəlilər, kimlərlə baxırsa kitab görürsün orada, metroda və s. Amma bizə gələndə isə vəziyyət daha acınacaqlıdır. Bayaq reklam fasiləsində müəllim bir neçə yazıçının adını çəkdi, indi mən efirdə adlarını çəkmək istəmirəm. Məsələn, onlar mənim fikrimcə, elə başqa bir yazarların fikrimcə, o qədər də güclü ədəbiyyatla yazıçılar deyirlər. Dili gözəl bilirdilər, başqa məsələlər yaxşıdır, amma dünya ədəbiyyatı, yəni bunlar Sartre-ın, Camus-un Azərbaycana gəlmədiyi dövrlərin yazıçıları idi. Yəni, onları Avropa qatı olaraq keçməmişdi. Amma onlar sevilirdi. Nəyə görə? Kitab tanınırdı. İstənilən kəndin, istənilən kolxozun bütün kitabxanalarında kitab növbəyə dururdular. Kitab zəngin idi. Əl-əl axtarılırdı kitablar. İndi siz dediniz, nəyə görə biz haradan bilək? Hələ ki, çətindir, xanım. Düzdür, mən də öz adından təşəkkür edirəm Yazıçılar Birliyinə. Mən də Gənc Ədiblər Məktəbinin üzvüyəm, oranı getirməsiyəm. Yaradıcılıq fakültəsinə təşəkkürümü bildirirəm. Bunlar çox gözəl iş görürlər. Amma bunlara cəmiyyət də dəstək olmalıdır. Bugün kitab axır, oxunmursa, mən şedevr bir şey yazım. Düz yazmamışam hələ. Çinarə xanım olsun. Çinarə xanım şedevr bir yazı yazsın. Nə xeyri? Axı, bu kitab tanınmır. İnsanlar kitabı ağlıdəçi deyirlər. Ona görə də... Elmin, hələ istəyərdim o kitabı təqdim eləyək. Bizə də maraqlıdır. Buyurun, xanım. Əvvəlcə onu deyim ki, mənim bu bədii yaradıcılıq məhsulu... Buyurun, xanım. Bədii yaradıcılıq məhsulu deyil, bu eşsiz qadı, daha çox... Mikrofonu. Buyurun.
Daha çox fəlsəfi yönümlüdür. Bu 4 hissədən ibarətdir. Sufizm və gizli elmlər, elm xadimlərinin portretləri, elm xadimləri və filosoflarla silsilə müsahibələr, 4-cü isə maraqlı elmi bilgilər. Bir növ türklər demişəm, bilgisər bir materialdır. Burada hamısı bu zəncirvari birləşərək ümumi bir ideya ətrafında birləşib daxili mənin axtarılması. Bugünkü ədəbiyyat da məncə daha çox ona qaçmalıdır. Amerikada, Avropada ən çox Mevlana Cəlaləddin Rumini oxuyurlar. Nəyə görə? Mevlana Cəlaləddin Rumi 13-cü əsr bir sufisidir, bir filosofdur. Çünki onlarda hər şey var. Maddi problemlər yoxdur, iqtisadi cəhətdən hər şey yerindədir. İnsanlar istirahat edirlər. Pilləmədən əziyyət çəkən bir cəmiyyətdir. Amma mənəvi boşluq var. O daxili mən artıq öləcməkdədir. O, onlara imkan verir ki, o, onları məcbur eləyir ki, bugün Mevlana Cəlaləddin Rumi oxunsun. Artıq 10 ildir ki, 10 ildir ki, dünyanın bir çox böyük şəhərlərində ən çox satılan kitablar onlara məxsusdur. Artıq Avropa yazarları da, hətta Avropa Cənubi Amerika yazarları, Paulo Coelho-dan tutmuş kimlərə qədər müəyyən bir ədəbi, necə deyilir, texnikadan istifadə edib, onlardan istifadə edirlər, onlar yararlanırlar. Ona görə satılırlar bu günləri. Bayaq siz deyiniz təbliğat məsələsində. Məsələn, düzü indi üz üstəm sözümə görə, mən bu da bir texnikadan istifadə olunub. Mevlana'dan, Əl-Qazali'dən istifadə olunub ki, cəmiyyətə təqdim olunsun. Sadəcə olaraq bugün kitab ortada olmadığına görə, yəni kitabı sevməyən bir cəmiyyət olduğuna görə nə etsək də heç bir xeyri yoxdur. Ona görə elə yazmaq lazımdır ki, kitablar maraqlı olsun. Ən ilk cümlədə sadədir lazımdır ki, çünki mən burada baxıram, Elmin, burada biraz belə gəlizlikdir, amma maraqlıdır da. Oxuduqca kəlmə və kəlmə maraqlı gəlir insana. Amma belə açıb baxarkən adama biraz gəliz gəlir. Çünki o ki, kitabı açanda ilk cümlədən başlayır maraq səbəb olmaq və oxuduqca maraqlı gəlir. Bəlkə də biz gənclər bunu istəyirik. Bəlkə də. Təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz, öz fikirlərinizlə bölüşdünüz. Və bir daha xatırlatmaq istəyərim ki, bizim bugünkü qonaqlarımız Yazıçılar Birliyinin üzvləri idi. Çinari Ömray, Leyla Əsədullayeva və Elmin Nuri. Hər bir kəsə uğurlar dilirik. Çox sağ olun. Və uğurlarınız bol olsun. Sizə hər zaman gözləyirik elə öz verişimizdə. Biz isə əlbəttə ki, buradayıq. Bir neçə dəqiqəli ayrılırıq sizdən. Yenidən birlikdə olacaq.